kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şadım. Kanalıma hala da abone değilsinizse abone olarak beni destek olmayı unutmayın. Bugünlerim xüsusi hazırlaşmışam. Daha doğrusu neçə günlerdir bu videonu çekmekle meşgulam. Hırda hırda çekmişim ve birleştirmeye çalışıram. Bazı aralarda da mən özüm videoya daxil olub sizə məlumatlar verəcəm. İlk növbədə bugünkü videomuz nədən bəhs edilir, o barədə istəyirəm məlumat verim. Bu arada biraz üzürlü sayın, danışdıqca təngə nəfəs olacağım. Müəyyən vəziyyətləri nəzərə alsaq, normaldır, üzürlü hesab edin. Bugünkü mövzumuz mənə çox sual verdiyiniz, demək olar ki, hər trend yol, alışveriş videolarımın altında soruşduğunuz sualları cavab almağa çalışacağım. Bugünlərin mövzu trend yol. Trend yolu necə açım? Trendyol'dan necə sifariş verim, sifarişlerim gecikdi, neynəməliyəm, uzun zamandır sifariş vermişim, ama hələ gəlib çatmayıbdı, gömrük beyanını necə eləməliyəm, asan imzanı, yəni asan logini necə açmalıyam və s. kimi bir çox suallarınızın cavabı bu videoda olacaq. İnşallah ümid edirəm ki, izah eləyə biləcəm sizə, yəni anlaşılır dillə izah eləməyə çalışıram. İlk olarak sizden necə trend yol hesabı açmaq lazımdır, onu göstereceğim. Bunun için videoya keçid edirəm. İndi isə sizə necə trend yolda qeydiyyatdan keçməyi göstereceğim. Google Chrome'u açırsınız, orada trend yol yazırsınız. Trend yol yazsanız elə aşağıdan da çıxacaq, belə də eləyə bilərsiniz və yaxud da trendyol.com yazıb sayta daxil olursunuz. Sonra əgər hesabınız varsa daxil ol, yoxdursa abone ol butonuna basırsınız. Sonrasında isə e-posta adresinizi yazırsınız, yəni gmail adresinizi. Gmail adresiniz necə gedirsə onu eyni ilə yazırsınız. Sonra isə şifre yazırsınız. Şifrənin daxilində həm böyük, həm kiçik hərflər olmalıdır və rəqəmlərdən ibarət olmalıdır. Kişi və ya qadın olduğunuzu qeyd edirsiniz. Sonra isə əgər poçtanıza Trendyol'la bağlı hər hansı bir xəbər gəlsin istəyirsinizsə, kvadrat hissələrə qalışqı qoyursunuz, yəni qeyd edirsiniz. Mən istəmədim, ona görə də eləmədim. Mən robot deyilim. Klikləyirsiniz və abunə olursunuz. Abunə olduqdan sonra səhifə sizi birbaşa Trendyol'un səhifəsinə hesab ayarlarına göndərir. Əgər eləməsəm, özünüz daxil ol düyməsinə sıxırsınız və gmail adresinizi və tətbiq elədiyiniz parolu parol hissəyə yazıb daxil ol düyməsinə sıxırsınız. Düyməyə sıxdıqdan sonra avtomatik olaraq Trendyol'un əsas səhifəsi gəlir. Buradan istədiyiniz yerə daxil ola bilərsiniz. İstər geyim olsun, istər kosmetik olsun, istər ev əşyaları olsun, hər şey var. 1001 çeşid çantalar, ayaqqabılar, bəzək əşyaları, ev əşyaları, hər şey var. Hal-hazırda ekranda gördüyünüz kimi göstərirəm. Hətta elektronik əşyalar, ev əşyaları, bəzilərinin Azərbaycana çatdırılması var, bəzilərinin yoxdur, uşaq geyimləri və s. kimi. Mən bəzilərini qeyd eləmişəm. İstədiyiniz hər hansı bir məhsulu bəyəndiyinizdə həmən məhsulun aşağı hissəsində ürək işarəsi olur. Həmən ürək işarəsinə tıklayaraq, yəni əlavə edərək mi deyim, qeyd edərək mi deyim, bir sözlə həmən ürəyi qeydə alaraq bəyəndiyiniz məhsulları favorilərinizə, yəni ən çox bəyəndiyiniz məhsullar sırasına əlavə edə bilərsiniz. Sonra almaq istəyəndə bunları daha rahat, daha asan şəkildə görəcəksiniz. Burada gördüyünüz bütün məhsulları mən favorilərimə əlavə eləmişəm. Almaq istədikdə isə gördüyünüz kimi kənar düymədən səbətə əlavə et deyə klikləyirsiniz. Türklərdə səbətə əklədir. Sonra qeyd edeyim ki, geyimləri seçərkən daima olaraq yaş geyim ölçü olaraq daima diqqət edin. Çünki bəzi geyimlərin kiçiyi olur, böyüyü olmur, bəzilərinin böyüyü olur, kiçiyi olmur. Mütləq şəkildə rəyləri oxuyun. Çünki bəzi geyimlərin M ölçü alırsınız, amma baxırsınız ki, çox böyükdür. Yəni L-di, XL-di, içində üzürsünüz. Bəzilini M deyə alırsınız, amma kiçik ölçü olur, əyninizə gəlmir. Ona görə də rəyləri mütləq oxuyun, mütləq şəkildə oxuyun, keçməyin.
Çünki orada məsləhətlər verirlər. Məsəl üçün yazırlar ki, mənim geyimim L razmerdir, amma mən XL aldım çünki əynimə yaxşı otursun. Kimisi deyir ki, M almışam, kiçik olubdu, böyük razmer alın və yaxud deyirlər ki, dar idi, kiçik razmer, böyük razmer. Belə məsləhətlər verirlər. Ona görə də mütləq, mütləq, mütləq rəyləri oxuyun. Ondan sonra istədiyiniz, sizə gələcəyini, sizə olacağını düşündüyünüz razmeri səbətinizə əlavə eləyin. Ən son olaraq səbətinizi təsdiq eləmək üçün baxırsınız. Məsəl üçün hesablayırsınız. Bunu hesablamaq üçün sizə göstərərəm necə hesablamaq ən rahat üsulunu. Gördüyünüz bu səhifə valuta.com-dur. İstədiyiniz çevrini burada eləyə bilərsiniz. Yəni məzənnə çevrəsini, istəyirsiniz dollar, istəyirsiniz TL, istəyir Azərbaycan manatı və sair kimi bir çox burada pul vahidləri var. Hətta Kanada dolları və sair, funt sterling, euro, hər şey var. İstədiyiniz ölkənin pulunu çevirə bilərsiniz. Məsəl üçün mən yazıram ki, tutaq ki, mənim səbətim 3000 TL tutubdu. 3000 TL Azərbaycan pulu ilə nə qədər eləyir? 176 manat 10 qəpik. Deyək ki, bu 176 manatlıq seçdiyim məhsul mənim üçün çox gəldi. 176 manat bu ay üçün mən onu xərcləmək istəmirəm. Daha az xərcləmək istəyirəm. O zaman yenidən Trendyol'a qayıdırsınız. İstəmədiyiniz məhsulları silirsiniz. İndi isə sizə necə silmək lazımdır onu göstərirəm. Gördüyünüz kimi məhsulun kənarında zibil vedrəsi işarəsi olur və onun üzərinə basaraq silə bilirsiniz. Əgər sizi qane eləyirsə, saxlayırsınız. Qane eləmirsə, yenə istədiyiniz qədər məhsul silə bilərsiniz. Ta ki, sizi qane eləyəcək qiymətə gəlib çatana kimi. Bir də 400 TL və üzəri kompüterlə girəndə 55,15 TL endirim eləyir sizə. Promokod əlavə eləməyi göstərirəm. Endirim kodu yəni. Müəyyən endirim kodları var ki, onları kompüterlə yazanda qəbul edir. Müəyyən kodlar var ki, onlar sadəcə tətbiq vasitəsilədir, yəni telefon üzərindən olur. Ona görə də telefon üzərindən necə eləmək lazımdır, onu göstərəcəm. Bir də onu qeyd edeyim ki, telefon üzərindən tətbiqlə daxil olub Trendyol'dan alış-veriş elədikdə endirim 55 TL-dən daha yüksək olur. Görürsünüz necə dəyişdi. Hal-hazırda 205,15 TL endirim verdi bizə. Mənim ilk sifarişim olmadığına görə bu qədərdir. İlk sifariş olduqda daha çox olur endirim. Və onu da qeyd edeyim ki, promokod burada keçərli olur. Promokodları isə hal-hazırda mən From Nərmin yazıram. Bu Nərmin xanım var. Instagram hesabı istifadə edir, blogerdir. Onun Trendyol üzərindən promokodudur. İndi isə gördüyünüz kimi bayaqlarım 205 TL olan endirim oldu 405,15 TL. 205,15 TL idi. İndi 405 oldu. Əlavə 20% də Nərmin xanımın promokodu ilə endirim eləmiş olduq. Hal-hazırda bu bizim ya ikinci ya üçüncü sifarişimiz kimi qeydə alınır. İlk sifarişdə isə bu daha çox olur. 500-600 TL arası olur ki, bu da çox böyük bir fərqdir. Və bizim ilk sifarişimiz olmadığına görə bizdə çatdırılma xərci var. Çatdırılma xərci də hər mağazaya görə ayrı-ayrıdır. Bizdə bir neçə mağaza olduğuna görə 239,96 TL çatdırılma xərci göstərir. İlk sifarişiniz olduqda isə bu çatdırılma xərci də olmur. Yəni onu qeydə almırlar, üzərinə gəlmirlər. İndi isə yenidən araya daxil oluram. Hər mağazaya görə qeyd elədim ki, sifarişlərin belə deyək də karbon çatdırılma pulu fərqlidir və bu mağazalar çoxaldıqca kargo pulu da çoxalır. Məsəl üçün, bir dənəsində bir qiymət isə 10 dənə mağaza olanda 10 mağazanın da özünün kargo olaraq pulunu sizin pulunuzun üzərinə gəlirlər. Yəni ki, bu qaçılmazdır. Birbaşa çatdırılma olsun, istəyir Türkiyə ünvanından olsun, istəyir Azərbaycan ünvanından olsun, onlar öz kargo pullarını çıxırlar. Hər mağazaya görə 59,99 TL-dir. Bu da elə çox pul eləmir. Hardasa 3-4 manat civarında pul eləyir.
ki, məncə çox sərfəlidir. Bir çox məhsulu bir mağazadan da ala bilərsiniz, fərqli-fərqli də ala bilərsiniz. Hər vəziyyətdə Azərbaycana çatdırılma olaraq birbaşa çatdırılma çox münasib qiymətə başa gəlir. Bunu siz videonun axırlarında da mənim sifarişlərimdən görmüş olacaqsınız. Hələ ilk sifariş tamamen superdi. İkinci, üçüncü sifarişdə de endirimler olur. Növbəti sifarişlerde ise sırf promo kodlardan istifadə edilerek yine de endirimlerden yararlanabilirsiniz ki, yine de Azerbaycan'dan aldığınızdan ucuz qiymət almış olursunuz. Onu da qeyd edelim ki, məhsulunuzu Azerbaycan'a birbaşa çatdırılma eləmişsinizsə, kargo pulunu sadəcə Türkiye'de mağaza ünvanına, yəni ödəniş eləyəndə sizin kartınızdan çıxan məbləğdən əlavə olaraq Azerbaycan'a gəlib çatdıqda heç bir ödəniş eləmirsiniz. Nə kargo şirkətinə, yəni daşıyıcı şirkətə heç bir ödəniş eləmirsiniz. Nə siz onu gedib kargo şirkətindən götürsəz ödəniş eləmirsiniz, nə də ki bu məhsulları sizin evinizə çatdırsalar heç bir ödəniş eləmirsiniz. Yəni bu tam olaraq pulsuzdur. İndi isə necə səbəti təsdiq edib, onaylayıb, məhsulların ödənişini eləməyi göstərəcəm sizə. Səbəti onaylaya basdıqda sizə gəlal nöqtəsini seçin deyə belə bir pəncərə açılır. Oradan hansı ünvandan götürəcəksinizsə kargonuzu, onu seçirsiniz. Məsəl üçün, Nərimanov rayonu, Binəqədi rayonu və s. kimi. Hara sizə yaxındırsa, Əcəmi var, Yeni Yasamal var, hər yer var. Hara yaxınsızsa, oranı qeyd edirsiniz. Xəritəni yaxınlaşdıraraq istədiyiniz ünvanı dəqiqliklə qeyd edə bilərsiniz. Məsəl üçün, mən burada Nərimanov rayonu, Təbriz küçəsi ətrafında yerləşən kargo şirkətlərinə baxıram. Adətən Nərimanovda yerləşən Starex-i seçirəm. Və yaxud da ən rahatı ev ünvanınızı seçirsiniz. Ev ünvanını necə seçirsiniz? Kargonun evə çatdırılma kimi qeyd edirsiniz və ev ünvanınızı əlavə edirsiniz. Adres bilgilerini əlavə eləmək üçün hesaba daxil olursunuz. Hesaba daxil olduqdan sonra hesab ayarlarıma daxil olursunuz. Sonra isə adres bilgilerim. Adres bilgilerimdən isə ünvan əlavə edirsiniz. Burada adınız, soyadınız, telefon nömrəniz, ünvan, fin kod nədir? Baxın, fin kod, yəni şəxsiyyətinizin fin kodu 7 nömrəli, 7 rəqəmli fin kodunuzu daxil edirsiniz. Mən indi öz fin kodumu daxil eləməmək üçün hər hansı bir fin kod kimi qeyd elədim. Şəhər Bakı. Siz Bakıdasınızsa Bakı, hər hansı rayondasınızsa öz rayonunuzu qeyd edirsiniz. Və Bakının rayon olaraq, bölgə olaraq harası olduğunu qeyd edirsiniz. Məsəl üçün, Nərimanov rayonu, Nəsimi rayonu və s. hara istəsəz. Tutaq ki, Təbriz küçəsi. Sonra onay kodu gəlir telefon nömrənizə və həmən nömrəni bura daxil edirsiniz və onaylayıb ünvanınızı seçirsiniz. Ev ünvanını necə seçirsiniz? Kargonun evə çatdırılma kimi qeyd edirsiniz və ev ünvanınızı əlavə edirsiniz. Kart nömrənizi əlavə edirsiniz. Kartın bilgilərini əlavə edirsiniz. Burada isə məlumat və satış müqaviləsini oxuyub qeyd edirsiniz ki, yəni oxudum, razılaşdım. Son olaraq onayla və bitirə klikləyərək məhsullarınızın alımını tamamlamış olursunuz. İndi isə sizə sifarişlərinizə baxmağı göstərirəm. Zil butonun üzərinə basırsınız. Görürsünüz, sifariş izləmə var. Sifarişləri izləmək üçün həmən bu səhifəyə giriş elədikdən sonra yuxarı çəkirsiniz. Bunlar mənim sifarişlərimdir. Sizə video çəkəcəm deyə sifarişlərin həm verilmiş qaydasını, həm verildikdən sonrasını, həm əlimə gəlib çatdığı mərhələni çəkə bilmək üçün bu cürə planladım işimi.
Burada artıq sifarişlərimi vermişəm, gömrük beyanını eləmişəm, onu da sizə göstərəcəm ayrılıqda. Sadəcə necə olur, sıra-sıra göstərmək üçün istədim ki, bu cürə bir video olsun əlimizdə. Daxil olursunuz. Bura kargo takibidir. Burada sizə hamısını göstərir. Yükünüz hardadır, yola çıxıbmı, transferə gedirmi, gömrük beyanı istəyirmi, gömrükdən çıxıb yola düşübmü, paylama nöqtəsinə çatıbmı. Paylama nöqtəsində olanda artıq sizə mesaj gəlir ki, məhsulunuz paylama nöqtəsindədir, gəlib götürə bilərsiniz. Yox, əgər ev ünvanını qeyd eləmisinizsə, paylama nöqtəsində olanda o deməkdir ki, artıq onu sizə gətirirlər. Yəni, 1-2 gün ərzində sizə zəng gəlir ki, bəs sizin məhsulunuzu gətirirəm, evdəsinizsə qəbul eləmək üçün şəxsiyyət vəsiqəsinizi götürürsünüz və çıxıb qapıdan götürürsünüz heç bir ödəniş eləmədən. Məhsulu sizə çatdırırlar. Məncə, ən rahatı da evə gələrək götürməkdir. Əgər məhsullarınızı başqa-başqa mağazalardan seçmişsinizsə, hər birinin takip kodu və sizə çatdırılma vaxtı fərqli olur. İndi isə yenidən kadrlara mən daxil oluram. Bu barədə də istədim ki, səsli olaraq sizə məlumat verim. Tutaq ki, bir neçə mağazadan məhsul almışsınız. Bu məhsulların hamısı sizə Azərbaycana çatdırılması eyni gündə olmur. Bir də onu qeyd edeyim ki, nəinki kargo şirkətindən götürərkən məhsullarınız fərqli-fərqli vaxtlarda gəlir çatır. Hətta evinizə çatdırılma yazmışsınızsa, bütün məhsullarınız bir gün ərzində gəlib çatmır. Məsəl üçün, bugün biri ikisi gələ bilər, sabah üçü dördü gələ bilər. Yox, əgər bütün məhsullarınız eyni mağazadandırsa, yəni tutaq ki, qab-qacaq sifariş vermişsiniz, Winex-dən vermişsiniz. Winex-dən verəndə hamısını bir qutunun içərisində yerləşdirirlər və o sizə eyni vaxtda gəlir. Yəni, bir qutunun içərisində də bütün məhsullar. O qutu da sizə bütün şəkildə gəlir, bir gün ərzində verilir. Amma fərqli-fərqli mağazalar olanda fərqli-fərqli günlərdə də çatdırılması olur. Bütün sifarişlərinizin sonunda isə ödəmə bilgiləri sizdə bu şəkildə olur. Toplam nə qədər ödəniş eləmişsiniz, nə qədər endirim olunubdur sizə və s. kimi hamısı burada qeyd olunur. İndi isə sizə necə asan login, asan imza açmaq lazımdır, onu göstərəcəm. Bunu göstərmək üçün isə videoya keçid eləyirəm. İndi isə sizə necə asan login, yəni asan imza açmaq lazımdır, onu göstərəcəm. Bunu göstərmək üçün isə videoya keçid eləyəcəm. Keçid eləməkdən öncə isə onu qeyd edeyim ki, bunu həm kompüter vasitəsilə, həm də telefon vasitəsilə eləyə bilərsiniz. Telefon vasitəsilə qeydiyyat olmaq üçün Smart Customs-ı telefonunuza yükləyirsiniz. Play Market-dən və yaxud da Apple Market-dən fərqi yoxdur. Telefonunuz hansındandırsa, həmən tətbiq üzərindən də yükləyin. Smart Customs-ı telefonunuza yükləyirsiniz. Yox, əgər kompüter vasitəsilə eləyəcəksinizsə, customs.gov.az saytına daxil olursunuz. Necə olduğunu isə indi videoda göstərəcəm. Google Chrome-a customs.gov.az yazırsınız. Yazılışı ekranda gördüyünüz kimidir. Sonra isə daxil olursunuz səhifəyə. Bura Dövlət Gömrük Komitəsinin rəsmi səhifəsidir. Həmin bu səhifədən keçid edirsiniz şəxsi kabinetə. Şəxsi kabinetə keçid elədikdən sonra isə ekranda gördüyünüz kimi sadələşdirilmiş bəyannamə və elektron ticarət hissəsinə keçid edib daxil ol düyməsinə sıxırsınız. Burada isə qarşınızda asan login çıxır. Yenidən daxil olursunuz. Asan logininiz yoxdursa, yəni asan imzanız, asan nömrəniz yoxdursa qeydiyyat eləmək lazımdır. Qeydiyyat eləmək üçün şərtlər və qaydaları oxuyub qəbul et düyməsinə sıxırsınız. Qəbul et düyməsinə sıxdıqdan sonra identifikasiya sənədini seçirsiniz. Bu, yəni köhnə nəsil şəxsiyyət vəsiqəsi, yeni nəsil şəxsiyyət vəsiqəsi, müvəqqəti və daimi yaşama icazəsi, virtual identifikasiya nömrəsi olaraq seçə bilərsiniz. Vəsiqəniz yeni nəsildirsə yeni nəsil, köhnə nəsil şəxsiyyət vəsiqəsidirsə köhnə nəsil şəxsiyyət vəsiqəsi olaraq seçirsiniz. Mən köhnə nəsil vəsiqə seçdim. Öz vəsiqəm qeydiyyatda olduğuna görə bir başqa şəxsin vəsiqəsi ilə sizə qeydiyyatda necə köçmək lazım olur, onu göstərməyə çalışıram. Fin kodu əlavə edirəm. Sonra isə AZ yazılan hissəni. Bu köhnə nəsillərdə AZ, yeni nəsillərdə isə AA yazılan seriya nömrəsi hissəsidir. Onu əlavə edirsiniz və sonra isə irəli düyməsini sıxırsınız.
Növbəti mərhələdə əlaqə nömrəsi istəyir. Əlaqə nömrəsinin öz adınıza olması daha məsləhətə uyğundur və yaxud da daimi olaraq özünüzün istifadə elədiyiniz bir nömrə olsun. Nömrənin Azercell və ya Baxcell olduğunu seçirsiniz. Sonra isə nömrəni əlavə edirsiniz. Nömrəni əlavə elədikdən sonra yenidən irəli düyməsinə sıxırsınız. Növbəti mərhələdə sizin əlaqə nömrənizə təsdiqləmə kodu gəlir. Həmin bu təsdiqləmə kodunu təsdiqləmə kodu hissəsinə, yəni həmin xanaya yazaraq yenidən irəli düyməsinə sıxırsınız. Növbəti mərhələdə isə şifrə qeyd eləməlisiniz. Hansı ki bu şifrəni unutmayacağınız bir şifrə olsun. Yenə də istədiyiniz şifrəni əlavə eləyə bilərsiniz. Bir böyük, bir kiçik və rəqəmlərdən ibarət olan şifrə düşünün və onu daim olaraq ya bir yerə qeyd eləyin, ya yadınızda qalan bir şifrə seçin ki, sonra unutmayasınız. Şifrənin təkrarını aşağı xanaya qeyd eləyirsiniz və irəli et düyməsinə sıxırsınız. Növbəti mərhələdə isə sizə nə etməli olduğunuzu yazılı şəkildə izah edirlər. Şəxsiyyət vəsiqəniz yanınızda olmalıdır. Video zamanı eynək və papaq və s. üz qapadıcı vasitələrdən istifadə olunmamalıdır. Ekranda çıxan sualları aydın şəkildə oxuyub cavablandırmaq lazımdır. Mühitin səssiz olması və ekranda ancaq müraciət edən şəxsin özünün olması. Video yazıya başlamazdan əvvəl mühitin kifayət qədər işıqlı olması. Video yazı istədiyiniz kimi olmazsa, yenidən video yazı imkanının olması. Diqqət! Video qeydiyyat 20 saniyə ərzində aparılır. İlk 12 saniyə ərzində üzünüzü kameraya tutaraq, ekran yuxarısındakı sualları səsli olaraq oxuyub cavablandırmalısınız. Adınız nədir? Adım Nərgizdir. Neçə yaşınız var? 30 yaşım var. Növbəti 8 saniyə ərzində isə şəxsiyyət vəsiqənizin ön tərəfini kameraya tutmağınız tələb olunur. Video qeydiyyat prosesi sizin cihazınızda lokal olaraq aparılır və ancaq siz davam et düyməsini seçdikdən sonra operatora göndərilir. Burada mən ekranı açmamışam, sadəcə sizə göstərəm. Video qeydiyyata başla yazdıqdan sonra suallar çıxır. Bunu da qeyd edeyim ki, bütün hamıya eyni suallar vermir. Neçə yaşınız var, doğum iliniz nə vaxtdır kimi suallar olur. Həmən bu sualları siz səsli olaraq oxuyub, səsli olaraq cavab verməlisiniz. Az öncə videoda da gördüyünüz kimi. Sonrakı mərhələdə isə sənədinizi yaxınlaşdırırsınız və sənədin şəklini götürürlər. Növbəti mərhələ olaraq isə davam et düyməsinə sıxırsınız və icazə verirsiniz. Sonrasında isə sizə bir neçə gün ərzində cavab olaraq nömrənizə, yəni qeyd etdiyiniz nömrəyə SMS gəlir ki, artıq sizin asan imzanız təsdiq olunubdur. Yenidən Google Chrome vasitəsilə Smart Customs-a daxil olursunuz. Yəni, gömrük komitəsinə asan loginə tıklayırsınız, daxil olursunuz. İdentifikasiya nömrəsi yazısının üzərinə tıklayırsınız. Burada isə yenə də şəxsiyyət vəsiqəsinin identifikasiya nömrəsini qeyd edirsiniz və qeyd elədiyiniz parolu, hansı ki bayaqlarım mən sizə asan imza açarkən, asan login açarkən elə bir şifrə qeyd edin ki, o şifrəni unutmayasınız demişdim. Həmən o şifrəni indi burada istifadə edəcəksiniz və daim olaraq bu şifrə sizə lazım olacaq. Asan loginə daxil olmaq üçün. Ona görə bir yerə qeyd edin ki, unutmayasınız. İdentifikasiya nömrəsini qeyd elədiniz, parolunuzu qeyd elədiniz, sonra isə irəli düyməsinə sıxırsınız. Daxil olarkən bizi Dövlət Gömrük Komitəsinə avtomatik olaraq yönləndirdi proqram. Olmaya da bilər belə, belə olmadıqda nə etmək lazımdır, onu da göstərərəm sizə. Avtomatik olaraq bizim qarşımıza gömrükdə olan və bəyan etməmiz lazım olan kargolarımızı göstərdi. Hansılar ki artıq gömrükdədir və bunların hamısını bəyan eləmək lazımdır. İndi necə bəyan eləmək lazımdır, onu sizə göstərəcəm. Səhifəni bir balaca yuxarı qaldırırsınız. Yeni bəyannamə yazılıb gördüyünüz kimi klikləyirsiniz və burada sizə sizin bütün şəxsi məlumatlarınız çıxır. Azərbaycanlı, adınız, soyadınız və s. sadəcə telefon nömrəsi olmur. Telefon nömrəsini isə özünüz qeyd edirsiniz.
Əgər proqram sizi avtomatik olaraq bura yönləndirməyibsə, fiziki şəxslər üçün olan hissəyə daxil olursunuz. Elektron ticaret sadələşdirilmiş beyannamə hissəsinə klikləyərək növbəti mərhələyə keçid edirsiniz. Növbəti mərhələdə isə beyannamə mərhələsidir. Hansı ki, bayaq göstərdim sizə. Burada sizin adınız, soyadınız, hər şey qeyd olunur. Sadəcə nömrənizi özünüz qeyd edirsiniz. Sonra isə irəli düyməsinə sıxırsınız. Növbəti mərhələdə isə malı göndərən ölkənin və satıcının ünvanı özü avtomatik olaraq olur. Görürsünüz, hələ ki, heç bir mal əlavə etməmişsiniz yazır. Qalçıqı qoyursunuz, yəni təsdiq edirsiniz. Bunu yazdıqdan sonra da eləyə bilərsiniz. Öncədən də fərqi yoxdur. Yeni mal əlavə et düyməsinə klikləyirsiniz və yazırsınız. Gələn hansı mal idi? Bayaq sizə göstərib əslində hamısını. Sadəcə olaraq siz burada qeyd edirsiniz ki, həmin məhsul nə idi? Yəni içərisində nə var? Eyni olmalıdır. Üzərindəkindən sizin yazdığınız təsdiq olunmuş olur. Yəni ki, paltardırsa bu paltardır, tekstildirsə tekstil eləyirsiniz, ayaqqabıdırsa ayaqqabı eləyirsiniz, ziynət əşyası almışsınızsa odur, tibbi ləvazimatdırsa onu qeyd eləyirsiniz, hər nə almışsınızsa onu seçib qeyd eləyirsiniz. Bəzən bəzi məhsulların nəyə aid olduğunu seçmək çətin olur. Məsəl üçün, mən burada masaj aparatını qeyd eləmək istəyirəm. Ona görə də tibbi ləvazimatlar və avadanlıqlar, malın aid olduğu qrupa isə digər olaraq qeyd etdim. Ümumi qiymətini isə xatırlamadığım üçün girib Trendyol'dan baxıb dəqiqləşdirib sonra geri qayıdacağım. Bunu kompüterdən eləmək çox asan olur. Çünki telefona baxıb qeyd eləmək olur. Amma telefonda olanda necə elədiyimizi onu sizə yenə göstərəcəm. Tətbiq vasitəsi ilə necə bəyan etmək lazımdır. Qiymətini yazıram. Neçə ədəd olduğunu qeyd eləyirəm və təsdiqləyirəm. Sonra isə əvvəlki səhifəyə qayıtmaq üçün yeni bir buton çıxır. Əvvəlki səhifəyə qayıt edirəm. Buradan isə siz bütün bağlamalarınıza baxa bilərsiniz. Təsdiqlədiyiniz, təsdiqləmədiyiniz hamısını görə biləcəksiniz. Məndə 11 ədəd bağlama var idi. Ona görə də hamısı buradadır. Birinci, ikinci və üçüncü səhifə olaraq qeyd olunub. Çıxış eləmək üçün isə daxil olursunuz qeyd elədiyim hissəyə. Ad soyadın qarşısına asan çıxışınız. Sonra isə çıxış edin düyməsinə klikləyərək səhifənizdən çıxış edirsiniz. İndi isə sizə telefon vasitəsi ilə göstərəcəm. İlk növbədə Smart Customs-ı telefonunuza tətbiq vasitəsi ilə yükləyin. Play Market olar, Apple Play olar, fərqi yoxdur. Telefonunuzun markası nədirsə oradan yüklüyürsünüz. Və bəyan etmək üçün elektron ticaret sadələşdirilmiş bəyannamə hissəsinə klikləyirsiniz. Növbəti mərhələdə sizin kargolarınız görünür. Kargodan bayaq qeyd elədiyim kimi eyni qayda ilə adınız, soyadınız, hər şey açılır. Sadəcə nömrənizi qeyd edirsiniz və irəli klikləyirsiniz. Burada da yenə də bağlamanızın kodu və s. kimi bütün məlumatlar çıxır. Əlavə edə klikləyirsiniz. Buradan malın aid olduğu əsas qrupu seçirsiniz. Yenə də əvvəldə göstərdiyim və dediyim kimi kompüterdə necədirsə, elə də tətbiqdədir. Geyimdirsə geyim qeyd edirsiniz, ayaqqabıdırsa ayaqqabı və s. əşyadırsa əşyanın aid olduğu qrupu seçirsiniz. Mən seçimimi eləyirəm. Mənim gətirdiyim məhsul şalvardır. Paltar və şalvar olaraq seçirəm. Türk lirəsi olaraq qeyd eləyirəm. İndi isə məhsulu baxacağım. Qiymət nə qədər idi? Dəqiq olsun deyə 2 ədəd şalvar sifariş vermişəm. 2 ədədin qiyməti nə qədər eləyirsə endirimli qiymətlərini hesablayıb əlavə eləyirəm. İkisi birlikdə 314.37 TL eləmişdi. 2 ədəd olaraq qeyd edirəm və əlavə et düyməsinə sıxıram. Sonrasında isə yenə bəyannaməni təsdiqləyib təsdiqlə düyməsinə sıxıram
Və bu üsulla da bütün məhsullarınızı əlavə edib bəyan eləyə bilirsiniz. Yanvar ayına qədər bu dövlət rüsumu var idi gömrükdə, hansı ki 300 dollar idi aylıq. Yanvar ayından sonra isə deyilənlərə görə bu 150 dollara kimi enəcək. Mənim bugünə kimi elədiklərim 300 dollar keçməyib heç. Yəni ki, gördüyünüz kimi 68 dollar, 70 dollar civarındadır bu qədər məhsulun hamısı. Məhsullarınız gecikdiyi zaman necə məlumat ala bilərsiniz bu barədə? Tutalım ki, yazılıb ki, sizin məhsulunuzu starik gətirəcək. Gömrük bəyanı eləyin və yaxud da görürsünüz ki, izləyirsiniz ki, gömrüyə gedib çatmayıb hələ. Onda bu zaman sizə gələn mesajdan və yaxud da bu izləmə kodundan, yəni Trendyol tətbiqi üzərindən yazıb maraqlana bilərsiniz. Çünki mən ilk sifarişimdə fin kodu səhv qeyd eləmişdim. Fin kodu səhv qeyd elədiyimə görə də gömrükdə göstərmirdi məhsulum. Ha, bu ki, gömrüyə çatmışdı artıq. Mən də oturub gözləyirdim. Haradasa 10-15 gündən çox idi. Sonra ağlıma gəldi ki, Trendyola yazım. Trendyol asistana yazdım. Onlar qeyd elədilər ki, biz bu barədə bəs məlumat verdik. Tezliklə sizə geri dönəcəklər. Belə. Biraz da gözlədim, bir həftə də keçdi, gördüm yox cavab yoxdur, 10 gün oldu cavab yoxdur. Götürdüm, baxdım ki, görüm mənim məhsullarım hansı şirkətlə mənə gəlir, yəni daşınma haradır. Starex qeyd olunmuşdu, mən də Starex-ə yazdım. Mənim məhsullarım gömrüyə hələ çatmayıbdı, haradasa da yarım aydan çoxdur ki, məhsullarım hələ də gəlib mənə çatmayıbdı, gömrüyə də çatmağını göstərmir. Onlar məndən izləmə kodunu və fin kodumu istədilər. Sonra baxdım, mənə geri dönüş elədilər ki, siz fin kodunuzu səhv yazmışsınız. Ona görə də, yəni çatdırılma, gömrüyə çatma falan gecikir. Biz düzəliş elədik, gömrüyə çatacaq və məhsul sizə gələcək. Səhərsi günü idi, səhv eləmirəmsə, mesaj gəldi ki, gömrükdədir, məhsulunuz bəyan eləyin. Mən bəyannaməni elədim, bəyannaməni elədikdən sonra isə növbəti gün transferə keçdi. Sonra isə gəlib, Starex-ə çatanda yenə mesaj gəldi ki, bəs məhsulunuz çatdırılma məntəqəsindədir, gəlib götürə bilərsiniz. Yəni, hər hansı bir probleminiz olduqda, həmən kargo şirkətinə, hansı kargo şirkətdir ki, onu daşınma, yəni, çatdırılma olaraq sizə çatdıracaqlar. Həmən kargo şirkətinə müraciət eləyin. 20 gündən çox keçibsə mütləq şəkildə müraciət eləyin. Çünki sonra etibata düşə bilər. Yox, əgər gömrük bəyanı eləmişsinizsə rahat-rahat oturub gözləyin. Çünki bu bayram ərəfələrində, sıxlıq olan ərəfələrdə sifarişlər çox olur və normal olaraq da kargo şirkətlərində bağlamalar çox olur. Onların çeşidlənməsi, kompüterə vurulması və s. kimi növbə-növbə işləmlər olur ki, bu da vaxt aparır. Hər sizin kodunuz çıxdıqca onu qeyd edirlər və sizə SMS gəlir ki, yəni çatdırılma məntəqəsindədir, gəlin götürün və yaxud çatdırılma məntəqəsindədir, sizə çatdırılacaq deyə mesaj gəlir. Evdə sizsə zəng eləyirlər, evə çatdırılmadırsa zəng eləyirlər, soruşurlar, dəqiq ünvan istəyirlər. Əgər ünvanınız sırf yer olaraq dəqiq deyilsə, yer bildirimi atasınız. Yer bildirimi atırsınız və sizə qapıya kimi gətirib çatdırılmasını eləyirlər. Dediyim kimi, evə çatdırılması çox rahatdır həddindən artıq. Belə, ümid edirəm ki, videom açıqlayıcı oldu, rahat izahlı oldu. Başa düşmədiyiniz, çətinlik çəkdiyiniz hər hansı bir mövzu olarsa çəkinmədən mənə yaza bilərsiniz. Çalışaram ki, cavablandırım. Bu arada sifarişlərimdən də istəyirəm göstərim və hansı qiymətə, hansı başa gəlib, onları da videonun altına əlavə eləyəcəm. Elimdə olan məhsulları göstərəcəm, çünki məhsulların bəziləri mənə aid deyildi, mamama aid idi, birlikdə sifariş vermişdik. Ona görə də ona aid olanların hamısını özünə çatdırmışam. Sadəcə burada bir dənə ayaqqabısı var, o da yeni gəlib ona görə. İlk növbədə bunu göstərim. Bu hədiyyədir bu arada. Elə bir papaq və şərfdir. Bunun ən böyüyü 7-10 yaşıydı səhv eləmirəmsə. Elə bir papaq və şərfdir. Qiymətlərini videonun aşağı hissəsində yerləşdirəcəm və Azərbaycan pulu ilə nə qədər elədiyimi də yerləşdirəcəm. Sonra
Belə bir hamilə taytıdır, qara rəngdə. İki dənə sifariş vermişəm bundan. Qarın hissəli. Və çox qəşəngdir, yumuşaqdır, rahatdır. Bir qara, bir də karişniv rəngdədir. Daha görünüş olaraq da budur. Sonra burada heç corab yoxmuş kimi corab sifariş elədim. Necə olduğunu yoxlamaq istəyirdim. Münasib qiymətli idi. Yenə də qiymətini videonun aşağısına yerləşdirəcəm. Material olaraq, keyfiyyət olaraq necədir? Pis deyil, normal corabdır. Belə boğazsız və az boğazlı olaraq sifariş vermişəm. Hər paçkada, yəni hər qutuda mı deyim? Nəsədə 5 ədəddir, 5 şəkildədir. Belə ağ rəngdə pandalı bulardı. Bunlar da aycıqlı, maycıqlı xətti falandır. Nəsə ki, daha çox yayda istifadə etmək üçündür. Bunlar mamamın siparişidir. Sapaşkiləri. Bu arada ayqqabı almaq çox qəşəngdir oradan. Bizimkinə baxanda düzdür, orada ayqqabılar çox bahadır. Amma endirim vaxtı bizimkindən, bizdən aldığımızdan daha münasib qiymətə və daha gözəl modellər almaq olur. İçərisi tüklü deyil, amma üstü saxlayandı. Anaklı, ağ, burnu uzun. Sapaşki. Sonra bunu göstərəcəm. Çox böyükdür. Mən əslində ML razmer geyinmişəm həmişə. Daha çox L razmer geyinmişəm. Müəyyən koftalarda, kökəldiyim vaxtlarda XL-də geyinirdim. Hal-hazırda L geyindiyimə görə, hatta belə baxıram ki, M-də geyinirəm. L, M geyindiyimə görə fikirləşdim ki, XL götürüm ki, müəyyən vaxtdan sonra əynimə gəlsin, rahat olsun. Evdə geyinmək üçündür bu. Belə pilüş bir dənə paltardır. Almışam XL ki, geniş olsun. Amma çox genişdir. Yəni, siz sifariş vermək istəsəniz, əgər razmeriniz M-dirsə, elə M-də sifariş verin. Çünki belə öz razmeriniz belə geniş gələcək. Geniş modeldir. Rahat olsun istəyirsinizsə, M zakaz verin. Yox, əgər əyninizə kip otursun istəyirsinizsə, bir razmer kiçik də zakaz verə bilərsiniz. Dediyim kimi, çox böyükdür. Yəni, mən bunu L geyinənəmsə, bunu XL biraz böyük gəlsin deyə düşünərəkdən almışamsa, bu bayağı böyükdür. Təsəvvür edin, 1.60-lıq kravatın yarısı qədər var. Belə çıxır ki, 80 santımdır bunun eni. Çitoş. Yəni, belə. Bu qədəri mənəm. Bu qədəri mənəm. Demək olar ki, yarısı mənəm. Nəysə ki, belə peluş yumuşaq bir şeydir. Tam qışlıq istəyir. Saçlarım elektrikləndi. Masaj aparatı sifariş vermişdim. Onu bir başqa videoda göstərəcəm sizə. Bu da Nazlının ayqqabılardır. Görüb çox bəyənibdir. Xoşu gəlir onun parıltılı, ışıl-ışıl geyimlərdən, ayqqabılardan. İçi işdi, tüklücədir. Burasından göründüyü kimi. Burası necədirsə, içi də elədir, mixli. Zamoku yoxdur. Taşlı turşulu türklər demişkən. Taşlı turşulu türklər demişkən.
belə qəşəng ayaqqabıdır. Bunların da hamısının, bütün aldıqlarımın linkini əlavə eləyəcəm. Dediyim kimi, hamısı burada yoxdur. Aldıqlarımızın olanları göstərdim. Belə masaj aparatı var, amma onu digər videoda göstərəcəyimi görə burada göstərmək istəmirəm. Bu qədər. Bugünlük də videom bura qədər olsun. Ümid edirəm ki, bəyəndiyiniz və yararlı bir video oldu. Gələn videolarda görüşərik inşallah. Sağ olun. Görüşənə dək. Bye bye.